Zakir Qaralova orden vermək lazım deyil. Medallarla tərtib eləmək lazım deyil. Zakir Qaralova bura kimi bataqlığın içindədir. Bura kimi cinayətin içindədir. Cinayətlərinizi son qoyun. İnsanların həyatını məhv eləməyin. Buradan baş prokuroru Kamran Əliyevə səslənirəm. Zakir Qaralovun elədiyi zibilləri yığışdırın. Fevralın 23-də Gəncə işi üzrə növbəti məhkəmə prosesi keçirilib. Həbs edilən Mahir Əzizovun anası Məhbuba Əzizova bildirib ki, təqsirləndirilən şəxslər məhkəmədə əlləri qandallı olub. Getdilər içəri, qayıtdılar zala, getdilər içəri, qayıtdılar zala. Heç bir iş görülmədi. Yarım saat cəmsi məhkəmə, uşaqlar qol bağlı gətirildi. Çünki səhər bir hadisə verib, bizə aid olmayan hadisə. Qollarını aşmadılar. Mən ana kimi ürəyim parçalandı orada. Mən neçə ildi, 3 ilə yaxındı. İndi də qolu bağlı gətirdilər. Onda mənim oğlumun heç bir şahidi təmin olunmadı. Vəsatətlər qəbul eləmədilər. Yenə həmin ki kimi heç bir Yelmar Vəliyev gəlməli idi şahiddə. O da təmin olunmadı, gəlmədi. 4 dənə şahiddə mənim oğluma, 1 dənə şahid gəlmədi. Çox narazıyam, çox narazıyam. Mən uşağıma azadlıq istəyirəm. Uşaqlarımızı azad eləsinlər. Saxta-saxta ittihamlarla demişəm, deyirəm, yenə də deyirəm. Mən dayanmayacağam, mən əl çəkməyəcəm. Nə qədər ayağım yer tutur, dilim söz tutur, dayanmayacağam. Mənim günahsız uşağıma azadlıq istəyirəm, azad eləsinlər. Həbs edilmiş Cəfər Zalovun həyat yoldaşı Günay xanım deyir ki, məhkəmə ədalətli keçirilmir. O bildirir ki, Günay xanım əvvəl daha doğrusu və vəkillərin verdiyi vəsadətlər qəbul olunmadı. Bəzi şahidlərin gəlməyi ilə bağlı vəsadətlər verildi, qəbul olunmadı. Ümumiyyətlə verilən heç bir vəsadət qəbul olunmadı. Məhkəmə saat 3-ə məhkəmə təyin olunur. 4-də məhkəmə başlanır. 10-15 dəqiqə insan həyatını bunlar özləri üçün oyun oyuncağa çeviriblər. Və plus da məhbuslar orada əli qandalı qalıb. Səhər hadisə baş verib, bu məhbuslara nə adiyyatı var ki, onun onları orada əli qandalı. Onsuz 2 il 8 aydır bizə zülüm verirsiniz. Onların orada əli qandalı saxlamaq o da bizə bir zülümdür. Yəni bunu... Onsuz yəni qanunla idarə olunmur, qanunu olub da qanunsuz idarə olunan bir ölkədə yaşayırıq, bu da belə. Mən deməli, Elmar Vəliyevin zərər çəkmiş bir şəxs kimi məhkəməyə gətirilməlidir, bu insan gəlmir. O qədər xəstəlik kağızları gətirib ortalığa çıxardılar ki, bu adam güya ki, ölüb bunu yerdən götürən lazımdır. Gətirib ortalığa çıxartmırlar. Nədir, nədir? Bunun qardaşı baş prokurordur, hərbi prokurordur. Bu insan bura gətirilmir. İndi siz burada müəyyən bir orqanlarda vəzifə daşıyırsınız deyənə biz zülüm çəkməliyik sizə, Vəliyevlərə görə. Bilin, bir gün geç tez olacaq, bax, bu siz, istər Zakir Qaralov olsun, istər Xanlar Vəliyev olsun, istər Elmar Vəliyev olsun, hamınız o məhkəmədə, o məhbusların yerinə siz oturacaqsınız, mütləq oturacaqsınız. Mən sizə Allahın məhkəməsində yox, elə bu məhkəmədə də mən sizə o məhbus kürsüsündə görəcəm. Çünki elədiyiniz ədalətsizliklərin sayı hesabı yoxdur. Zakir Qaralova orden vermək lazım deyil, medallarla tərtib eləmək lazım deyil. Zakir Qaralova bura kimi bataqlığın içindədir, bura kimi cinayətin içindədir. Cinayətlərinizi son qoyun, insanların həyatını məhv eləməyin. Buradan baş prokuroru Kamran Əliyevə səslənirəm. Zakir Qaralovun elədiyi zibilləri yığışdırın. Bəsdirin bizi küçələrə saldınız, bəsdirin bu oyunları qurdunuz, bizim həyatımızı məhv elədiniz. Və deyirəm, buradan prezidentə səslənirəm, məmurlarınızın öz başınalığına son qoyun. Ən böyük cinayətkar sizsiniz, ən böyük terrorçu sizsiniz, cinayəti törədənlər sizsiniz. Baxın, görün nə qədər adamın həyatını məhv eləmişsiniz, canısınız siz, terrorçu sizsiniz ki, insanların həyatlarını, bu mallarını, mülklərini talan eləmişsiniz. Və Gəncənin deputatı Naqif Həmzəyev çıxıb Aşbada çıxış eləyib demək lazım deyil. Gəncədə terror olub, Gəncədə hansı terror olub? Gəl görsət bizə terroru. Terroru siz törətmişsiniz biz ailələrə qarşı. Musa Quliyev mandatınızı almamış dediniz ki, bir Azərbaycan kişisi kimi söz verirəm ki, Gəncə analarına, mən mandatımı alan kimi sizi qəbul eləyəcəyəm. İşinizi müzakirəyə çıxardacaq. Hanı? Bu da Azərbaycanın kişisinin verdiyi söz. O, yığışdırın oyunlarınızı. Və son dəfə də prezidentə səslənirəm. Məmurlarınızın öz başınalığına son qoyun. Növbəti məhkəmə prosesi martın 4-də təyin edilib.